Dövlət Aqrar İnkişaf Mərkəzində görüş. 16 yanvar 2023-cü il tarixində Azad Söz Az xəbər saytının təsisçisi və baş redaktoru Səbuhu Əltunlu, Şirvanın səsi və Dövlət İnformasiya Agentliyinin əməkdaşı Gülşən Muradova Göyçay rayonunda yerləşən Dövlət Aqrar İnkişaf Mərkəzində olublar. Göç Ay Dövlət Aqrar İnkişaf Mərkəzinin direktoru Elçin İsmailov Gülşən Muradovanı və Səbəhə Əltonovunu qəbul edərək özünün təşəbbüsü ilə mərkəzin giriş hissəsində qurulan monitorla bağlı məlumat verir bildirib ki, mərkəzin giriş hissəsində ölkəmizin ərazi bütövlüyünün təmin olunması uğrunda gedən döyüşlərdə şəhidlik zəvəsinə ocalan qəhrəman Göyçay şəhidlərinin rayon sakinlərinə və rayona gələn qonaqlara daha yaxından tanıtmaq üçün qurulan monitorda gün ərzində şəhidlərimiz haqqında və onların döyüş yolları ilə bağlı məlumat nümayiş olunur. Göyçay Dövlət Aqrar İnkişaf Mərkəzinin direktoru Elçin İsmayilovun gördüyü uğurlu iş bununla bitmir. Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən siyasi kurs çərçivəsində şəhid ailələrinə və vətən müharibəsi iştirakçılarına göstərilən yüksək diqqət və qayğı Göyçay Dövlət Aqrar İnkişaf Mərkəzində də öz əksini tapır. İlçin İsmayilov tərəfindən 15 nəfər qazi, 6 şəhid ailəsi nümayəndəsinə və 2 nəfər vətən müharibəsi iştirakçısı Göyçay Dövlət Aqrar İnkişaf Mərkəzində müxtəlif sahələr üzrə işlə təmin olunub. Sizlərə Göyçay Dövlət Aqrar İnkişaf Mərkəsinin direktoru Elçin İsmailovun müsahibəsini təqdim edirik. Hoş gəlmisiniz. Mən İsmailovum, Qəzayulu. Göyçay və Quba şəhərindən anadan olmuşam. Dövlət Aqrar İnkişaf Mərkəsinin direktoru vəzifəsini tuturam. Mən biz bura gələndə aşağıdakı məlumatı götürdük. Onunla bağlı kiçik açıqlama verə bilərsiniz hal-hazırda həmən gördüyünüz monitor 44 günlük müharibədə bizim yaralı yerimiz olduğu üçün 44 gün müharibədə şəhid olan bizim balalarımız və bizim evladlarımızın şəkillərimiz istədik ki, gələn vətəndaşlar hamısı rayonumuzda 44 gün müharibədə olan şəhidlərimizi də görsünlər və 1992-94-cü illərdə bu illərdə olan şəhidlərimiz də bir yerə şəkillərini və onların sujetlərini yığıl təmin edmişik və hazırda onlar üzərində yenə bir işlərimiz gedir. Bizim məqsədimiz rayonumuzda bütün şəhidlərimizin bir araya toplyıb və bir yerdə gözəl bir sujet kimi hazırlayıb bir monitor yaratmaqdır. Hal-hazırda inşallah onun üzərində işlərimiz davam edir, gələcəkdə də bunları daha da Allah bundan betərindən gözləsin. İnşallah ikinci bizim deyimiz olsun ki, şad günlərinə gedəy evladlarının və onların ailə üzvlərinə, bunların xoş günlərin bizə nəsib olasınlar. Mən bir məsələyə toxunmaq istərdim ki, şəhid ailələri dedikdə bizim bir şəhidlərin evladları deyil. Onlar bizim bütün bizim evladlarımızdır. Hal-hazırda məndə Bu idarədə Dövlət Aqrarın çap mərkəzində 15 qazi, 6 şəhid ailəsi, 6 şəhid ailəsi və 2 veteranımız hal-hazırdır. 1992-93-cü illərdə veteranımız mənim bizim Dövlət Aqrar çap mərkəzində çalışır. Mən bir misal çəkmək istərdim ki, bu gün mən onlarla, demək olar ki, fəxr edirəm. Hal-hazırda həmən şəhid ailələri, demək o, olar, mütəmadi olaraq bizim göyüşlərimiz bir yerdə olur və biz cətlərə, tədbirlərə çıxanda mən onlarla bir yerdə, həmən tədbirlərdə iştirak edirəm. Hansı halda çalışırıqlar biz? Belə qeydlərə düşürəm. Şəhid ailələrindən bizdə famil nəqli iç-içəri sektorunda, Şeyxmanov Rahim heyvandarlıq sektorunda Sonra Aşağıdən Ərəncanda Hüsrət qardaşımız baytarlıq sahəsində. E, onlardan e, sonra Buğur kəndində iki şəhid qardaşımızdır. Yenə baytarlıq sahəsində sosial işçi kimi çalışırlar. Onların demək olar ki bizim yanımızda olması bizə böyük stimul verir. Böyük qürur hissi keçiririk ki, biz şəhid ailələri ilə bir yerdə bir təmasda oluruq. Çox sağ olun. Allah sizə razı olsun. Diqqətinizə görə təşəkkürlər. Bozulmadı.